titrək zəkatının miqdarı nə qədərdir və necə çıxarılır? İzləməzdən əvvəl videonu bəyənməyi və kanala abunə olmağı xahiş edirik. Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurasının fətvasına əsasən, oruçluğun mühüm əməllərindən biri olan fitrə zəkatının vaxtı Ramazan ayının sonuncu günüdür. Fitrə zəkatı yaradana şükürün bir ifadəsi və canın sədəqəsi hesab olunur. Bəs fitrə zəkatının miqdarı nə qədərdir və şərtləri necədir? Fitrə zəkatı bayram namazına qədər çıxarılmalıdır. Ailə üzvlərinin hər birinin adından 3 kilogram arpa, buğda, xurma, kişmiş, düyü və s. ərzaq növlərini fitrə zəkatı çıxarmaq lazımdır. Bu ilki təqvimə əsasən fitrə zəkatı may ayının 24-də axşam saatlarından may ayının 25-nə dək, daha dəqiq desək, bayram namazına qədər çıxarılması vacibdir. Fitrə zəkatı ehtiyacı olanlara verilməlidir. Hədislərdə qeyd olunur ki, fitrə zəkatı verməyənin orucu qəbul olmaz. Bu orucun qəbul olunmasının şərtlərindən biridir. Fitrə zəkatının miqdarı Qafqaz Müsəlmanları İdarəsi tərəfindən təqribən 5-10 manat civarında müəyyənləşdirilib. Bu da hər bir ailə üzvünün adından və ailə başçısı tərəfindən ödənilməlidir. Əgər ailədə 5 nəfər varsa, ailə başçısı tərəfindən 25-50 manat məbləğində fitrə zəkatı çıxarılmalıdır. Hədislərdə qeyd olunur ki, Ramazan ayında oruc tutmağın fəlsəfəsindən biri də ehtiyaclı insanların halından xəbərdar olmaqdır. Eyni zamanda bu, insanlarda paylaşmaq, bölüşmək, həmrəylik təsiratı yaradır. Bununla da fitrə zəkatı bayram əhval ruhiyyəsinin meydana gəlməsinə xidmət edir. Ona görə də imkanlı şəxslər ehtiyaclı insanları unutmamalıdır. Çünki bu, yalnız fərdi ibadət deyil, həm də sosial mahiyyəti olan bir ibadətdir. Qeyd edək ki, fitr bayramı Şəvval ayının biri, ayın üfüqi ərazisində görünməsinə əsasən, mayın 25-nə təsadüf edir.